Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 50 mənzil verdi. Mənzillər Bakının Hövsan qəsəbəsindəki yeni yaşayış kompleksindən təqdim olundu. Tədbirdə iştirak edən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov qeyd etdi ki, bu il artıq 650, postmüharibə dövründə 5150, ümumilikdə ötən dövrdə 13950 mənzil və fərdi ev şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə təqdim edilib. Qeyd olundu ki, 44 günlük vətən müharibəsindən sonra dövlət başçısının göstərişi ilə həssas kateqoriyadan olan şəxslərin mənzil və fərdi evlə təminatı proqramı 5 dəfə genişlənib. Nazir Mavini həmçinin jurnalistlərə açıqlamasında bu ilin sonuna dək şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 1500 mənzilin verilməsinin nəzərdə tutulduğunu bildirdi. Çox xoş bir haldır ki, artıq bu mənzil və fərdi evlərin 650-si verilib və Cənab Prezidentin dəstəyi və tapşırığı ilə bildiyiniz kimi mənzil təminatı proqramı son illər ərzində 5 dəfədən çox artırılmışdır. Mənzil təminatı ilə yanaşı avtomobilin də verilməsi davam edir. 40 mindən artıq bizim post-müharibə kontingent olan şəxslərimizə reabilitasiya vasitələri verilmişdir. 300 minə yaxın sosial dəstək tədbirləri göstərilmişdir. 100 minən artıq şəhid ailəli üzvləri, müharibə əlilliyi olan şəxslər, müharibə veteranları müxtəlif növ sosial ödənişlər almışlar və düşünürük ki, biz həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ müharibəsi kontingentinə bu sosial dəstək tədbirlərini ilin sonuna kimi davam edəcəyik və bu proqramlar həm vaxtında, həm genişləndirərək ölkə başçının dəstəyi ilə, tapşırığı ilə vaxtında və uğurla icra olunacaq. Evlə təmin olunan qazilər və şəhid ailə üzvləri onlara yaradılan şəraitdən məmnun olduqlarını bildirdilər. Allah ordumuzu, Allah dövlətçiliyimizi, Allah millətimizi qorusun. İkinci Qarabağ döyüşlərində iştirak eləmişəm. İkinci qrup Qarabağ 50-yəm. Çox sağ olsunlar ki, bizə belə bir şərait yaratdıqları üçün. Kirədə qalırdım, hal-hazırda ev növbəsində yazılmışdım. Zəng gəldi ki, bəs tez müddətdir, yəni heç bir ay yoxdur belə. Zəng gəldi ki, siz ev növbəsində, ev verilir, gəlin. Qeyd edək ki, dövlət başçısının sərəncamı ilə 2021-ci ilin əvvəlindən 2-ci Qarabağ müharibəsi şəhidlərinin ailələri və həmin müharibə ilə əlaqədar əlilliyi olanların da mənzillə təminatı həyata keçirilir.